Kürdəmirdə ağır yol qəzası baş verib, ölən və yaralananlar var. Xəbər verilir ki, Sorsor kəndində Mercedes markalı iki avtomobillə Ford markalı yük maşını toqquşub. Nəticədə Mercedes əllərdən birinin sürücüsü, İmişli rayon Telişli kənd sakini 70 yaşlı Mövsümov Əli Əşrəf Rüstəmoğlu hadisə yerindəcə dünyasını dəyişib, onun sərnişini 58 yaşlı Manıqova Arifə isə qıza ağır xəsarətlər alıb. Qəza zamanı həmçinin digər Mercedes-ədə olan sərnişin, Ağcabədi rayon sakinin 66 yaşlı Tağıyeva Aniyə Qaraxan qızı da ağır xəsarət alıb. Yaralılar təcili tibbi yardım maşınının köməyi ilə Kürdəmir rayon mərkəzi xəstəxanasına aparılıb. Fakt araşdırılır. Bəli, bəli.